Qoyduruq. Deməli, baxırıq nəyə? İndi keçəcəyimiz yer isə səs və daha doğrusu şəkil və video informasiyanın kollaşdırılmasıdır. Və qrafikada deyə bilərik. Bunun həcmin tapılması isə A, B düsturumuza görə İ-dir. A, B, İ. A ilə B bizə nöqtələr verir. İ isə yenə bizdə olacaq bit. İ-nin vahidi həmişə bit olacaq. A, B isə bizə piksellərin sayıdır. Piksellərin sayı. Şərtlər bizə ya bunu konkret nöqtədən sayın olduğu kimi verəcək, deyəcək məsələn 2000 nöqtə, nə bilim 1000 nöqtə və yaxud da ki A vur B şəklində. Yəni 2 üstü 5 vurulsun, 2 üstü 4 deyəcək pikselli. Deməli piksellərin sayı nə qədərdir? Elə bunu 2 üstü 9 kimi götürəcəyik. İ-nin tapılmasına gələk indi. İ-ni də tapsaq artıq misalın cavabını həll eləmiş ola bilərik. İndi əsas məsələ elə burada da, çünki bu əzbərlənəsi isə çoxdur burada. Deməli, iyini tapmaq üçün bizim bir çox, yəni şərtdə hər şeyi verəcək. Yəni şərt oxuyanda o nöqtələri bilsən, kifayətdir. Deməli, şərtdən monoxrom sözü varsa və yaxud ağ, qara sözü varsa, rəngin palitradasından söhbət gedir. Bunun iyisi həmişə bir bitdir. Yəni ağ, qara. Neçə rəng var toplam? 2. 2 2-nin hansı qüvvətinə bərabərdir? 1-ci. Deməli 1 bit yer tutur. Sonra gəlir təhlükəsiz palitra. Bunları yazdıqca qeyd edeyim. Təhlükəsiz palitra. Bu həmişə i bərabərdir buradan. 8 bitə. Sonra gəlir əgər şərtdə high color sözü varsa, bunun isə həmişə 16 bitdir. Sonra gəlir tam rəngli true color. Bir də R, C, B. Bu üç dənəsi isə həmişə isi 24 bitdir. Yəni sənə şərtdə tam rəngli desə, true color desə və yaxud da RGB desə, həmişə 24 bit iyini götürəcəyik. Bir də var axırıncısı, yəni konkret bəlli olanlardan SMYK. SMYK-da isə i həmişə 32 bitdir. Bu RGB rənglərdir. Red sözündəndir, qırmızı. C, green, yaşıl sözündəndir. B isə blue sözündəndir, mavi. Deməli, bu üç rənglərdən əmələ gələn ümumi rənglərin sayı, yəni 2 üstü 24 qədərdir. N-in sorusu 2 üstü 24-dür. Burada high color-da rənglərin sayının sorusu 2 üstü 16-dır. Yəni iynə aparıb öz yerinə qoyuruq həmişə. Təhlükəsiz palitrada isə N bərabərdir 2 üstü 8-ə. SMYK-da isə 2 üstü 32. Sayda rəng var. İndi keçirik. Bu enlər idi. Yəni rəng sayının sorusu bunları qeyd edəcəyik. Amma bitdən dərinliyin sorusu bunları götürəcəyik. SMYK isə siyan rəngidir. Magenta rəngidir. Yellow rəngidir, sarı. K isə black sözünün axırıncısı. Çünki bunu artıq biz mavidə işlətdiyimizə görə bura bu yaza bilmirik. Onun üçün black-in axırıncı hərfini götürüblər. Olub baş hərflərindən və axır hərfindən SMYK qısaltma kimi götürmüşük. Yadınızda saxlayın ki, RGB monitor rənglərindədir istifadə olunur. Monitor, yəni bildiyimiz kompüter, telefon, smartfon. Amma SMYK rəngləri isə həmişə çap işlərində istifadə olunur. Yəni rəngli çaplarda həmişə SMYK palitrasından istifadə olunur. Bura qədər başa düşmədiyiniz nəsə varsa buyurun, soruşun. Görürsünüz ekranı, düzdürmü? Ben parmağım. Başa düşdünüz bura qədər. Yəni başa düşdüyünüzdə bunu əzbər bilməlisiniz.
Yani toplama çıkmalı diye bir şey yoktu burada. Nursu. Ya sen için biri zahir yani Nursu. Demek Nursu biz indi artık burada zahir şaçlın ve videonun hacminin tapılması. Hele ki şaçıl değil video çekmemişik. İndi bakırıq. Videonun şəklin həcminin tapılması həmişə düsturumuz V bərabərdə A vur, B vur, İ-dir. Yadınızda saxlayın ki, İ burada həmişə bitlə ifadə olunur. İ-nin tapılması, əgər şərtdə monoxrom sözü varsa, İ həmişə 1 bitdi. Təhlükəsiz palitra sözü varsa, 8 bitdi. High color sözü varsa, 16 bitdi. Tam rəngli true color, RGB şərtdə söz varsa, 24 bitdi. SMK varsa, 32 bitdi. Bəs indi bəzən olur ki, bunların heç biri olmur. Sənə şərtdə yazır ki, tutaq ki, rəng saları 300 olan palitra. Burada artıq rəng saları 300 demək, palitra bilirsiniz də nədir? Rənglərin olduğu belə deyildi bir qab. Həmin o qabda 300 dənə rəng var. Mən bunun i'sini tapanda necə ki əlifbada biz 300 simvolu əlifba deyəndə 2-nin qüvvətini götürürdük. Burada da 300 2-nin hansı qüvvətindən kiçikdir? Ən azı 356-dan böyükdür, 512-dən kiçikdir. Ay, sağ ol. 512-də 2-nin 9-cu qüvvəti olduğuna görə deməli bunun i'si həmişə 9 bit olacaq. Həmişə. Və yaxud deyəcək ki, palitrada olan rənglərin sayı. Maksimal rəng sayı. Həmişə ilk bu formada götürəcəyik. Aydındır da, deməli, əgər bizə şərtlər desə ki, bunları desə, iynə həmişə elə burada yazmışam, bunları götürəcəyik. Yox, rəng saları, maksimal rəng sayı, palitrada olan rənglərin sayı sözü varsa, 2-nin qüvvəti kimi götürəcəyik. Yox, birbaşa sənə yazsa ki, şərtdə dərinliyi ara yazaq, bura. Dərinliyi tutaq ki, 4 olan simvol. Simvol nə idi? Palitra. Dərinlik sözü varsa, iyini elə bütövlükdə özün götürürəm. Deməli, bunun iyisi nə qədər imiş? 4 imiş. İstəyirsiniz bir kənara qeyd yazın. Dərinliyi deyəndə özün götürürük. Dərinliyi deyəndə özün götürürük. Digərlərin dedikdə isə, yəni bu rəng saları, maksimal rəng sayı və s. onda hökmən qüvvət kimi götürürük. İndi ekran hələ ki qalsın burada. Dediyimi yazdınız mı? Dərinliyi deyəndə olduğu kimi götürürük. Amma rəng saları, maksimal rəng sayı palitrada olan rəqsə deyəndə 2-nin qüvvətindən kiçik olanın götürməliyik. Yəni 2-nin qüvvətini götürməliyik. İndi keçək nümunə suallara. Siz ekran qeyd edin. Mən ona qədər sual tapım. İndi baxaq. Qeyd edəm ekranı. İndi keçək. Mən ekran durdurma paylaşmasını değişim. Deməli, baxırıq kitaba. Kitaba hamı görür mü? Ay, bir dəqiqə, burada. Gələn burada da dəyişin. Buradan da bir dəqiqə.
İndi baxırız. 256, 256'lı. 81'e baxaq. Yox, 81 qalsın. 74'e baxaq. Yavaş yavaş gedək. 74'te rənc dərinliyi 4 olan palitra ən çox neçə rəngdən istifadə olunur? Rənc dərinliyi birbaşa bizə iynə verir. Deməli, iyisi 4'dürsə, bunun maksimal rəng sayı nə qədər ola bilər ən çox? N tapıram 2 üssü 4, yəni 16 ola bilər. D variantı. Belə birbaşa kifayət sualdır. Baxırıq 75'e. Bizə verib burada nə 75'de? A vur B-ni verib. Deməli A vur B-ni bir üzə konkret verib. 256 vur 256. Hə, bunu biraz sadələşdirsəm, eləyər 208, 208, 216. Bu vurma deyil. Ortaya şey düşdü. Keçir indi. İ-ni verib. İ-ni artıq RGB görən kimi mən İ-sini tapıram ki bunun 24 bitdi. 24 biti də artıq 3 byte kimi yaza bilərim. Və həcmi hesablayanda düstur nə idi? A, B, İ. 216 vur 3 mənə kilobayt deyir. Hazırda bu vahidi baytdır. Çünki i-ni baytdan yazdım. Baytdan da bitə çevriləndə nəyə bölməliyəm? 210-a bölməliyəm. Bu deyilir 206 vur 3 kilobayt. İndi hesablayıram. 264, 64 üçə vursam 192 kilobayt. Y var ya. Aydındır mı? Başa düşür ama ekran görürsüz de yakın için. Şimdi bakırız 83'e. 83'te yine V beraber de A, B, İ yazsam düsturumuzu. A'mız belli 128, yani 200'ü 7. B'miz belli 208. İ'ye bakıram. Okuyanda görürüm hayko olur. Hayko olur dolanda hemşe 16 bit olurdu. 16 biti ne yazaram? 8'e bölsem 2 byte yazaram. Bu dedir 2 byte. Mənə deyir kilobayt yine. Kilo dediğine göre byte'dan da kilobayt içerisinde 210'a bölürüm. Bölür 215. Bu da 1. 216 böl 10. 210. Yani 206 kilobayt. 206 denir 64. A variantı. Soru bir dənə siz tez qeydlərinizi götürün. Axırda kim nə yazıbsa WhatsApp-dan şəkli mənə çəkib atacaq görüm kim nə yazdı. Seçsən 4. 84-də bir dənə baxaq. Təhlükəsiz palitra deyir. Nə alırsan? Ekran şaşını alalım. Screenshot. Screenshot olsun kötürdü batarsan yanlış. Oldu. 32 32 nöqtədən ibarət təsvir təhlükəsiz palitra deyirsə avtomatik bu 8 bitdi. İyisi. 8 biti də 8-ə bölərəm, eləyər 1 byte. A-nın B-ni də mənə konkret verib. Deməli biz V-ni tapanda A, B, İ ilə istifadə eləsək 32 vur 32 1024 vur 1. Bu deyilir 1024 byte. 1024 byte A var yani. 91'de de yeni şey olacak. 32 32 sadece akkara. Akkaratsa bir bite vurmalıyım. Yani. 32 32 1024 1'e de vursam bit. 1024 bit. Şimdi böyle variant yoktu. Bakıp diyorum ki bitler ödemirse onu da byte'e geçmeliyim. Yani. 8'e bölsem bu deliler 128 byte. Yeni A variantı. Aydındır. Baxırıq indi 81'e. 81'de nöqtənin sayını verib, ümumi həcmin sayını verib, dərinliyi soruşur, yəni iyini soruşur. Bizim də düsturumuz V bərabəri də A, B, İ idi. Mən buradan iyini tapsam nə edərəm? Ümumi həcmi A ilə B hasilini bölərəm. O zaman iyini tapanda 1024 kilobaytı bölməliyəm. 256 vur 256-ya. Bu deyilir 208, 208, 216. Və dərinliyin də həmişə vahidin o variantlara da görə baxanda görürəm bitləndir. Deməli mən bitə keçməliyəm. 1024-ü yazıram 210. Kilobayta bitə çevirsəm nə olar? Kilo 210 deməkdir. Bayt da 203 deməkdir. Vuranda üstlər nə olur? Toplanır. 213.
bit bölünsün 316. Bunu da 223 316'ya bölsem 2 üstü 7. İğni taptım 200. Şimdi burada testler doğru cevap yoktu. Bunun cevabı 128 elemlerdi. Varyantlarda 128 diye bir şey yoktu. Ona göre sualın doğru cevabı varyantta kayıt olunmuyor. Doğru cevap 128'di. Seçtene bakarak seçtende de eğinim saldı. Eğnesi değil. Burada da değilsen eğne problemi uşaklardan bakanda. Yine iğne tapanda ne inemeliyim? V'ni AB'ye bölmeliyim. Şimdi bizim V'miz ya buradan rengi değişe karışmasın. Bizim V'miz 128, 256, 307 bu da, 308 bu da. Toplayan 315 edilir. Ne? Bu daha doğrusu AB məxrəci yazılmalıydı. Digər isə 32 kilobayt. Deməli mən 32 kilobaytı buradan yazıram. Bölməliyəm 315-ə. 32-nin 305 yazaram. Kilobaytı da 213 yazaram. Bit. Böl 315. Bunu da hesaplayanda 218'i 315'e bölsem 203 bit. Bu dediğin neyse 8 bit. Doğru cevap Y variantı. Eyni misal yani şartımız eyni şarttı. Rəqəmlər farklıdır. Birinde doğru cevap variantı da var. Hashtag'da. Ama hashtag'da doğru cevap variantı da yoktu. Sonra 79. 79'a noktaların sayını verir, həcmi verir. Rənglərin maksimal sayı deyəndə eyni tapmalıyıq. Dərinlik deyəndə eyni tapmalıyıq. Bir dənə sizi bura qeyd edelim, siz yazın. Dərinlik desə i rəng sayı n demək. İndi hesablayaq. Yenə məndən rənglərin sayını tapmaq üçün mən 2-3 iyini hesablamalıyam. Qısacası iyini bilmirəm. İyini tapmaq nə deməkdir? V bölünsün AB. V-miz 2048. Bunu da 211 yazaram. 64 x 64 da 206, 206, 212 yazaram. Amma vahidi baytdır. Baytın da yerine 8 bit yazaram. Çünki i həmişə bit olmalıdır. Bunda ixtisar gedir. 8 bölü 2, 4 qalır. İyini tapdım 4 bit. Saatda da 4 sizi çalıştırmasın. Çünkü bizden maksimum say değilse 2 üstü 4'e hesap. İyini hesaplamalıyam. Bu delil 3 üstü 4. 16 A variantı. Aydındır. Bura kadar məncə kifayətdir. İndi keçək videonun həcminin tapılmasına. Bu da aslında eyni şeydi. Qeyri-adi bir şey yoxdur. Asandı. Sadəcə bir dənə əlavə distor gəlir yanına. Mən ekranı bir dənə hamı ilə paylaşayım burada. Hamı görür ekranda yazıları. İndi baxaq. İndi videonun həcminin tapılmasına baxırıq. Ve video. Deməli bu da A, B, İ olduğu kimi qalır. Bir də bunun yanına V, T gəlir. T bildiyimiz zamandır. V isə V-nin vahidi hökmən kadr böl saniyə olmalıdır. Bir daha bunu deməmişəm. V-nin ikinci bir düsturu var. V, T. Bu V saniye böl vahidi var da mesela byte böl saniye. Eğer byte böl saniye ile verirse V beraber de VT ile yazılır. Həcm beraber de VT. Ama yok kadr böl saniye ile verirse hükmən bu düsturdan istifadə eləməliyəm. ABI məsələsi burada da eyni şeydir. İ yine dediğim o rənglərlə bağlıdır. T zamanı verir. V de kadr verir. İndi baxaq indi nümunəyə. Məsələn, 97-ci sual. Bunu mən bu tərəfdə də dəyişim. Ekran paylaşmasın. Demə düsturu hamı qeyd elədisə, mən ekranı dəyişim.
Hermen. Hangi? Ha, dəyişirəm. Tez yazın. A, B, V, T və sadəcə V, T. Bu tərəfdən də bir dənə dəyişim. İndi baxırıq 97-yə. Bizə deyir 40 kadr böl saniyə. Bu artıq bizim V-mizdir. Bu rəngi də dəyişim, aydın olsun. Bu bizim V-mizdir. 20 saniyə. Bu bizim T-mizdir. Hər bir kadra A, B-mizdir. Ağ qara deyirsə İ-mizdir. Və hər şeyi verib də. Və kilobayt deyir axırda. Deməli mən V-ni tapanda AB-miz bəllidir. 64 vur 128. Mən bunu 206 vur. 207 yazaram. İ-miz Akkara dediyinə görə 1 bitdi. V-miz 40-dı. T-miz də 20-dir. Bəs lan bu hasilə hesablamaq lazımdır. Burada uşaqlar addan çaşırlar. Çünki 40-ı 2-nin qüvvəti kimi yazmaq yəni olmur. Amma 40-ı mən 8 vur 5 kimi parçalayaram. 20-ni də 4 vur 5 kimi. Onda biz bunu hesaplasaq 206, 207. Eller 213. Vur 40 yazaram 8 vur 5 20'ni de 4 vur 5. Vahid de nedir? Bitti. Niye? Çünkü 1 bite vurmuştum. Hesaplıyorum biraz da. 8'i 2'nin kubu yazaram. 4'ü de 2'nin kvadratı. Yani 5. O da 13. 218 vur 25. Bit. Mənə deyir kilobayt. Kilobayta bölmə çevirmək. Bitdən kilobayta çevirmək. Vahidimiz ardıcılığı yada salsaq. Bit. Byte, kilobyte. 2 addım keçir. Bu sizə 2 addım çaşdırıb 220 yazmayın. Çünki bit byte-a keçəndə 8-ə vurulur. Sonra 1024-ə vurulur. Yəni 3, 10. 200-ü 13-ə keçir. Yəni kiçikdən də böyükdən nə etməliyəm? Bölməliyəm. 200-ü 13-ə bölsəm, qalar nə? 200-ü 5. Yəni 32 vur 25. 32-ni 25-ə vurmaq 800 kilobyte edir. A variantı. Sonsuz variantlara baxanda bir dənə kilobayt. Çünki var, deyir, kilobaytdan ifadə edin. Bir yerdə də kilobayt var. Oradan tutmaq olur ki, A variantıdır. Amma biz həlliylə yazmalıyıq. Sonra 98. Yenə eyni sualdır. 40 kadr saniyə. Bu artıq bizim bildik ki, nəyimizdir? V-mizdir. Bu bizim V-dir. 40 saniyə T-dir. High color deyirsə i'miz 2 byte'dı. 512 512 de AB'mizdi. Artık yine V'ni hesaplayanda 512 512'in bir başa yazarım 318. High color dediğine göre 2 byte. 40 kadr saniye 40 saniye. Bunu da yazarım 8 vur 5 8 vur 5. Şimdi hesaplayanda bu 3 qüvvətlər ki, qüvvətə çevirsəm 2-nin kubu ki yazaram bunu. Bunun da 2-nin kubu. Bu da 2. Hesablayanda yerinə 225 vur 5 vur 5 25. İndi baxıb görüm ki, məndən şərtdə demir nəyinə çevirin. O zaman mən özüm çevirməliyəm. Variantlarda da hamısı bəxtimdən megabayt verib. İndi byte, bu da vahidi byte-dir. Niyə? Çünki 2 byte-a vermişdim. Byte-dan megaya çevrilmək necə olacaq? Megabayt-dan kilo mega. 2 addım keçdiyinə görə 220-yə bölürəm. Böləndə qüvvətlər gedir. Qalır 32 vur 25. 32 də buradan qalır da 205 qalır 32 deyir. 32-ni 25-ə vuranda elir 800 megabayt. Aydındır mı? İndi 99. 99-da kadr saniyəni verib bizə. Bu bunun V'sidir. 40 saniye. Bu bunun T'sidir. A, B. Bu bizim elə A, B'mizdir. Qaldı iğni tapmaq. İğni də bir de buradan. Palitrada olan rənglərin sayını 256 veribsə. Bunun iyisi neçədir? Nətər tapırdıq? İyisi neçə olacaq 256 olanda? -256 2 8 ayısa o 8-ci qüvvət olduğuna görə bunun vahidi olacaq isə 8 bit. İndi V-ni də tapanda yenə yazıram.
Abi 128 vuruş 128 214 yazar. Ram 77. Kadır saniye VC 25. Zamanda 40 saniyede 8 vur 5 yazar. İ'nin de yerine 8 bit yazarım. 8 bit dese yani bunu bir başa bir byte yazabilirim de düz değil mi? 8 bitimiz 1 byte oldu ona göre. Şimdi hesaplıyorum. Olur 317 vur 25. Burada da neçeydi bu? 5 itti düz değil mi? Ha. 125. Şimdi hesaplayacak görev. Bakıp görüyorum ki ben bunu variantlardan da hamısı demek olar ki megadır. Ona göre bir ağıllı mühendiklikte irade sürdük. Variantların çoxu megabayt olduğuna göre, mega olduğuna göre ben bunu 220'ye bölmeliyim. 220'ye bölündü. İxtisar gedir. Qalır 125 bu 8 megabayt. Belə cavab yoxdur. Amma baxıb görürəm ki, mən baytın yerinə bit yazsam, yəni 8 bit. Bu 8 ilə bu 8 ixtisar gedər. Qalar 125 mega bit. Bu artıq oldu D variantı. Belə. Sonra burada başqa görənə qaldı. Hə, bir də belə tipli suallar var. Bir avtobus 10-cu dayanacaqdan birində dayanmağı özündə nə qədər informasiya daşıyır? Bu yenə bizə eyni verir. Eyni 12-dirsə, 2-nin hansı qüvvətindən kiçikdir? 4-cü qüvvət. 4-cü olacaq 4 bit. Və yaxud deyir ki, məsələn, Camalın Zaqatalaya getmək üçün 125 yolu var. Deməli, bu en bu olur 125. Camalın tutaq ki, 1, 4, 7-ci yoldan getməsi nə qədər informasiya da tutacaq? 125 128-dən kiçikdir. Deməli bunun hər biri 7 bitdir. Amma mənə yolun sayını verir baxın. Birinci yol, dördüncü yol, hərəsi 7 bit. Toplam 21 bit olur. Aysa olur. Və yaxud 500 dənə lampa verir və ancaq yanır yanmır iki vəziyyətdə olur. Onda neçə lampa lazımdır? 500-ü 2-nin hansı qüvvətindən göstərərəm? 8 9. 9 9 Tamam. Hamısı eyni tipdir. Yəni bu vəzi şərt dəyişsə də qayda eynidir. Bu da belə videonun bir də şey var. Kompleks məsələlər var. Qarışıq. Şəkillə mətnin birlikdə olan misallar. Baxaq görə ona uyğun sual tapsam. Burada var idi aslında da. Ha, bir de 188 ona bakın sonra. Burada artık vahidi bir tane dikkatten bakın. Neyle verir? Bit böl saniye. Kilobit böl saniye. Demeli o zaman V beraber de kiçik VT. Bu düstüden istifade edemeliyim. Şimdi hacmi tapanda ne olacak? 16 saniye 128 kilobit. Onda ben bunlar birbirine vurmalıyım. 204 vur 207 kilobit. Böl saniye. Zamanın da vahidi saniye olduğuna göre bu saniyeler birbirini ixtisar aparacak. Olacak 3 üstü 11 kilobit. Bu oldu ümumi həcm. Bir de mənə deyir ki, bu video fayl 256.512 nöqtədən ibarətdirsə, rənglərin maksimal sayını tapın. Bunu da mən neyini yerəm? Tapaq görək də. A, B, İ, yəni həcmin düsturu nə idi? A vur, B vur, İ. Buradan grafikten tapsam görüm ne edecek? Bizden neye soruşur? Rəhçilerin maksı İ'ni soruşur. N'i soruşur. N de beraber de küs değil. İ'ni tapmak için neyin emeliyem? V'ni AB'ye bölmeliyem. Bu da edecek ne? 211 bölünsün. 211 kilobitti. Ben bunu da neye bite çevirsem neyin yer? 310. Çünki bit elə bitdi, ona dəymirəm. Amma kilonu çizitmək üçün 200 sona vurmalıyam. Bölürəm bir də nəyə? 256 vur 512. 317-yə. 8, 9. İxtisarlara aparsam qalar 204, yəni 16. İyimiz neçə oldu bizim? 16. Eyni də tapanda 216-nı hesablamalıyam. Bu dələcək 65.536. Soru
Burada bir dakika. Hemen tip meselelerden sonda olmalıydı. Ha, 210 için. 213'ü bize diyeceği şartta 516 sayfadan ibaret bir. Ha, burada yine yazı yoktu. Ancak sadece şekildi. 213. 516 sayfalık ibaret senedin ilk iki ve son iki sayfasında RGB ile kodlaştırılmış bu pikselden ibaret olan tasvir var. Diğer sayfalarda ise metin var. Burada artık ayrı ayrı belediyette vahitler olduğuna göre ayrı ayrı meseleler olduğuna göre sadece birleştirip veriblər. O zaman ümumi həcmi tapanda mən mətnlə şəklin həcmini toplamalıyam. Yəni mən bunları ayrı-ayrı hesablamalıyam. Mətnin həcmini tapmaq üçün nə etməliyəm? Düsturumuz nə idi? S. İndi ona uyğunları tapmalıyam. Səhifənin sayı 516 sizi çaşdırmasın. 516 ümumidir. Bunun iki dənəsi əvvəl, iki dənəsi sonda ancaq şəkil var. Yazı yoxdur burada. Deməli 516-da mən 4-ü çıxsam, qalar nə? 512. Digər səhifələrin hər birində dediyinə görə, deməli mətnə aid olan səhifələrin sayı 512-dir. Mən 512-ni yazaram 209. Sətir sayı baxıb görüm 32. Bu 205. Simvol sayı 64. Mən də bunu yazaram 206. İ-yə baxıram. Demişdim ki, əgər məsələnin şərtində mətnin İ-si ilə bağlı heç bir məlumat vermirsə, biz onu asılı qəbul edirik. Evet. Daha sonra onu görə yazan 1 byte. Yəni deyə bilərsiniz ki, burada İ RGB idisə 3 byte 24 bit götürürük. Bu 24 bit ancaq şəklə aiddir, mətnə aid deyil. Bunu da hesablasam eləyər 320 byte. Bunu da elə 320-yə bölsəm, byte-dan sonra kilobayt, sonra megabayt. 1 megabayt eləyər. Deməli, mətnin həcmi 1 megabaytdır. Keçirəm indi şəklin həcminin tapılmasına. Şəklin də həcminin tapılması nə idi? A, B, İ. Bir daha şəklin sayını bayır veribsə, o sayada vurmalıyam. N dənə də şəkil var da. Bizdə çünki 516 sayfanın 4 dənə sayfası. İkisi əvvəl, ikisi son. Deməli, N-imiz 4-dür. 4. Vur. İ-imiz RGB dediyinə görə 3 bayt'dı. 24 bit yazdırmışam. 8-də de buranın 23 bir bayt edilir. Sonra 309, 309. Bunu da birbaşa yazıram nə? 318. Hesaplamalı aparsam onlar 3 vurulsun 220 bayt. Elə 320-yə də bölsəm birbaşa. Deyilər 3 megabayt. İndi 3 megabayt şəkildir, 1 megabayt mətndir. 1 megabayt üstə gəlir 3 megabayt. Bu deyilər 4 megabayt. Deməli bu sualın cavabı oldu 513-də. 4 megabayt. Sonra görək fayl 4 səhifə hər 219-a baxaq. Hər səhifəsində 16 sətir, hər sətirdə 32 simvol olan mətndən RGB rəngi kodlaşdırılmış. Hə, yenə nə edəcəm? Mətni ayrıca hesablayacağam. Şəkli də ayrıca hesablayıb üst üstə cavab toplayacağım. Eyni misaldır. 215-də də 217, 216 saniyə sayı soruş. Deməli, baxıb görüm ki, megabit böl saniyə ilə veribsə, deməli, mənim düsturum V bərabərdir, kiçik V T. Mənə ümumi V-ni də verib, T-ni soruş. O zaman mən düsturdan düstur çıxarsam, T bərabərdir, V böl, kiçik V olar. V-miz 75 megabayt-dır. Kiçik V-miz isə 8 megabitdir. Mən bunları bir-birinə bölməliyəm. İndi baxıb görüm ki, vahidlərə gələndə mega ilə gedir. Amma bitlə byte qalır. Byte-ın da yerinə mən nə yazaram? 8 bit yazaram. Bu bitlə bu bit gedər. 8-dən də 8 gedər. Qalar sadəcə 75. 216-cı sualın cavabı olacaq 75. Başqa nəyə başa düşmürsünüzsə soruşun. Rəvan, Ramal, Mirzə, bu iki dərsiniz idi bu sizin üçün. Eyni zamanda Nursu. Aydındır bura qədər hər şey. Aydın mı? Əla. Aydın mı?
205. Buna bakalım. Grafik resistansının rençlerinin sayım verir. Bak. 16'dan buna kadar değişir. Grafik faal informasiya yazımı neyse defa artıb. Elə bir ki, bir var B1-ci, bir de var B2-ci. Yəni dəyişəndən sonra. Həcmi neçə dəfə artmış deyəndə nə edirəm? Sonrakının əvvəlkinə bölməliyəm də. Düzdür. Normalda şərtin yadınızda saxlayın ki, hansı dəyişikliyə gedir getsin. Şərtdə nöqtə sayın dəyişməyibsə, biz o nöqtə sayın həmişə sabit qəbul edirik. A ilə B hər ikisində sabitdir. Eynidir. Dəyişən isə V2 ilə I2 ilə I1-dir. İndi uşaqlar adından elə burada götürdülər 65536-ı 16-ya bölürlər. Cavabı deyirlər ki, 212. Amma doğru deyil. Niyə? Çünki rənglərin sayını verib mən 16. Axı biz həmişə i deyəndə saydan i-ni tapırdıq. 16 2-nin hansı qüvvətidir? 4-cü. Deməli bunun i-si 4-dür. Əvvəl 4 olub. 65536 isə 216-dır. Bunun da i-si olub 16. Hə, indi bir-birinə bölsəm, AB-lər gedər, 16-nı da 4-ə, cavab 4 olar. Yəni, rəng sayı deyəndə hökmən i-ləri tapmalıyam, sonra bir-birinə bölməliyəm. Amma desəydi ki, dərinliyi məsələn 4-dən 20-yə dəyişib, dərinlik sözü olsaydı, onda elə buradakı rəqəmləri bir-birinə bölərdim. Dərinlik 4-dən, dərinliyi 20-yə. Dərinlik deyəndə həmişə özün götürürəm. Rəng sayı deyəndə qüvvətin götürürəm. Aydın dura bu da. Ha. Onda bir də 204-ə də baxaq. Videoya aiddir. Çünki uşaqlar videoda çox çətin çəkirdi, ona görə onun üzərində biraz çox dayanam. Baxıb görüm ki, V-ni verib, kadr göz saniyə. T-ni verib, A-nın B-ni verib, böyük V-ni verib, mənə nə soruşur? İ-ni soruşur. Normalda V-nin üstü nədir? A, B, V, T, İ. Mən İ-ni tapmaq üçün nə etməliyəm? V-ni A, B, V, T-yə bölməliyəm. Ona görə də gəlirəm. Mən buraları silirəm. Yəqin ki, buralara artıq ehtiyac yoxdur. Başa düşdünüz. Gəl baltdan yazacağım. Ya da sağdan yazaq. Onda mən İ-ni tapmaq üçün nə etməliyəm? İ-ni tapmaq üçün. Böyük V-ni bölməliyəm A, B, kiçik V, T-yə. V, T-yə. Böyük V-miz 5 megabayt. Və İ-nin də vahidi həmişə bit olmalıdır. Megadan bitə çevrilmək üçün. İndi ardıcıllığı yenə yazıram. Bit, byte, kilobayt, megabayt. Mən bir dəfə keçdim 210. Bir dəfə keçdim 210, 220. Baytdan bitə keçəndə 8-ə böldüm deyə 3 olur burada. 3, 10, 10. Toplam 223. Deməli, mən bunu 5 vurulsun 223 bit yazaram. Çünki bitə çevrilməliyəm həmişə. İ-ni tapanda. Sonra baxıb görürəm ki, məxrəcləri yazıram. A-nan B. 128 vur 256. 200-ü buna elə yazaram. 15 yazaram. 7-si burada, 8-si burada. Sonra VT. 16-nı elə 200-ü 4 yazaram. 20 kadr saniyəndə nə yazaram? 4 vur 5 yazaram. Bu 5 bu 5 ilə gedər. Hesaplamalar aparsam indi burada. Onlar 223 bölünsün. 200-ü 4 15. Toplam 19. Burada da 2'si var. 4'ü 2'nin kvadratı yazsam 221. Bölende de ixtisarlar gider. Qalar 2'nin kvadratı. Yani 4. Vahid de olacak 4 saniye. Bir de sizi çaşdıra bilərlər. Sənə burada vahidi kadr böl saniye verer. Burada ya verer məsələn dəqiqə yarım. Dəqiqə yarım neçə saniyədir? 90 saniyə. Deməli burada vahid nədirsə mən buradakı yəni T-ni də o vahidə gətirməliyəm. Burada saniyə veribsə sən hökmə saniyə yazmalısan. Götürüb dəqiqə yarımı 1.5 yazmağın doğru deyil. Və yaxud 2 dəqiqə verirsə sən onu 120 saniyə kimi yazmalısan. Götürüb da 2 dəqiqənin yerinə elə 2 yazmalı deyilsən. Əgər burada saniyədirsə. Bu da belə. Əgər başa düşmədiyiniz nəsə varsa, buyurun soruşun. Yoxdursa mən o bir də qrafikən xassələrindəyim. Yok. Yoxdur.
Hemen ekranda şimdi. Bir de ben kısa eğitimi yazdıracağım. Siz olarak kitapta var aslında. Sadece kitapta yazan hamsını okumalı mesela görmüyorum. Çünkü çok da yattan artık. Yatta kalmadı iki defa için. Ona göre ben diyeceğim onları yazacaksınız. Demeli bizim esas grafik, 3 tane grafikamız var. Vektör grafika. İkinci raster grafika. Üçüncü ise fraktal. Dengeli nesi dəqiqəmiz qalıb? Belirli ki 15 dəqiqə həsadar. İndi baxaq. Vektor grafik. Necə? Gene Ekrana yazıram. Görmürsünüz ekranı. yazmışım. Ha, gözde İkinciye raster yazmış. Raster. Yok, Ha. Demek birinci fraktaldan danışaq. Fraktal belə deyək de. Çox da istifadə olunmur. Sadece ne olduğunu bilirsiniz. Kafidir. Fraktal bu Chrome'da da altın qabağınıza çıxır veya Instagram'da qabağınıza çıxır. Şəkilə baxırsan şəkilin içərisindən şəkillər çıxır. Yəni sonsuza qədər bu davam edir də, yəni dayanmır. Bu xüsusi tənliklərlə verilir bu qrafikanın kodları. Ona görə də o heç vaxt son bulmurdu, yəni ancaq sonsuz olaraq davam edir. Şəkilin içərisindən şəkil çıxır. Buta, məsələn, bir dənə buta yaranır, butanın içərisindən başqa şey çıxır, ondan başqa şey çıxır. Ona aid axırda bir dənə link ataram, oradan görəcəksiniz. Yəni YouTube-da olan aid videolar var. İndi biz əsas danışacağıq vektorla rasterdan. Deməli, vektorla rasterin əsas fərqləri nədir? Onlara baxacağıq. Vektorun əsas elementi, əsas baza elementi primitiv adlanır. Aleyküm salam. Bir dəqiqə gözləyin. Ne yaptınız? Suya baktınız mı? Suya olabilir miyim? İyiydi. Neydi tamam. Sen ne yaptın? Baktım ben de henüz gitmedim de. Henüz gitmedi. Hayır.